xoş gördük əziz tamaşaçılar. İdman yarışlarının ən mötəbəri və ən qədimi olan Olimpiya oyunlarından və bu oyunlarda Azərbaycan adının qürurla səsləndiyi anlardan danışmaq üçün buradayıq. CBC Sport və Milli Olimpiya Komitəsinin birgə layihəsi olan Olimpiya günü verilişində hər birinizi xoş gördük. Həmkarım İrfan Məmmədli və dəyərli qonağımız, Olimpiya çempionumuz, Gənclər və İdman Nazirliyinin İdman şöbəsinin rəhbəri, Tokyo 2020 Olimpiadasının Azərbaycan yığmasının şef de misyonu Fərid Mansurovla bərabər olacaq. Yəni əsas mövzumuz Afina 2004 Olimpiadasıdır. Xoş gördük əziz tamaşaçılar. Mən də sizi salamlayıram və təbii ki, qonağımız da öz növbəsində. Fərid bəy, xoş gəlmisiniz. Xoş İlk olaraq karantin günlərini necə keçirirsiniz? Bu haqda qısa olaraq danışaq, sonra elə digər mövzularımıza da keçə bilərik. Çox sağ olun dəvətiniz üçün. Mən də ilk növbədə bütün bizi izləyənləri, bütün Azərbaycan xalqını salamlayıram və hər birinə can sağlığı arzulayıram. Cənab prezidentimiz tərəfindən verilən tapşırıqlar əsasında qabaqlayıcı tədbirlər görülmüşdü. Və bilirsiniz ki, bu pandemiya bizdən də yan keçməmişdi. Ancaq biz çox az itkinlə deyərdim ki, bu pandemiyadan artıq çıxmaq üzrəyik. Təbii ki, biz də digər vətəndaşlar kimi pandemiya dövrünü ev şəraitində keçirdik. Və bilirsiniz ki, ev şəraitində olaraq eyni zamanda Gənclər və İdman Nazirliyi layihəsi olan evdə qal, idmansız qalma vasitəsilə bütün evdə qalan idmançılarımızı, o cümlədən bütün idman sevərlərimizi çalışdıq ki, tonusları yüksək olsun. Özünüzün də tövsiyələri var idi. Elə ilk qonağı, həmin verilişin ilk qonağı mən özüm oldum. Bəzi idman hərəkətləri göstərməklə evdə oturan vətəndaşlarımıza həm darıxmağa qoymadıq, həm də ki, deyirlər, sağlam bədəndə sağlam ruh olar. Bəli. Həm də idmansız qalmağa qoymadı. Ona görə o şəkildə keçirdik. Və təbii ki, sizin o tövsiyələrinizdən də faydalanan insanlar oldu. Çünki ora yazılan şərhlər, ümumən paylaşımlardan da bunu biz gördük. Olimpiya günü verilişinin ilk buraxılışı ilə ənənəvi bir qaydası var ki, qaliblərdən geri söhbət. Buyur, keçən həftənin qalibi demək ki, Milli Olimpiya Komitəsinin rəsmi Instagram səhifəsində paylaşım olur və bu paylaşımın altında verilişin sonunda səslənən suala doğru cavab verirsiniz və təbii ki, siz qalib seçilirsiniz. Keçən həftənin qalibi isə Günel Əliyev adlı xanım olub, sadəcə olaraq onun hədiyyəsini qəbul etmək üçün həyat yoldaşı Zamiq bəy yaxınlaşıb, xanım isə məhz Milli Olimpiya Komitəsinin əməkdaşıdır və hədiyyəsinə yələndi sözü gedən qalibimiz. Siz bu günə diqqətli olun əziz tamaşaçılar, çünki verilişin sonunda sizə sual ünvanlanacaq və Milli Olimpiya Komitəsinin rəsmi Instagram səhifəsində bu verilişlə bağlı paylaşımda həmin o paylaşımın altına siz şərh bölməsində doğru cavabı yazmalısınız. Olur ki, diqqətiniz bizdə olsun. Amma hamıdan tez yazmalısınız ki, qalib olasınız. Bəli. Ona görə verilişimizi diqqətlə izləyin. Hal-hazırda isə biz bugün həm də Tokyo 2020 Olimpiadasından danışacağıq, hansı ki 2021-ci ilə təxirə salınıb. Lisensiya qazananların siyahısı qrafika şəklində efirdə görünəcək hazırda. Bəli, biz hazırda həmin o idmançılarımızı görürük bədii gimnastika üzrə. Zöhrə Ağamirova qrup hərəkətlərində eyni zamanda çıxış edəcək. İdman gimnastikasında da biz Mariya Nikrasova və İvan Tixınovu görürük. Güləşdə Şərif Şərifov və Mariya Stanik. Digər idmançılar isə buyur həmin. Bəli, yüngül atletikada Nazim Babayev, Anna Skidan, taekvondoda Milad Begi Harçiganiz, güclüdə Maksim Şemberov, atıcılıq Ruslan Ulunyov və velosipeddə Elçin Əsədov Azərbaycanı təmsil edəcək. Ümid edirik ki, hər biri hər hansı bir medallara yələnəcəklər və bu lisenziyaların sayının da artacağını ümid edirik təbii ki. Amma Rafael Ağayev ilə İrina Zaretskanın lisenziyaları ləğv olunub. Amma bu demək deyil ki, onlar Tokyo 2020 Olimpiadasından məhrum olacaqlar. Onlar lisenziya əldə edə bilərlər. Sadəcə olaraq, məsələ ondan ibarətdir ki, Tokyo 2020 Olimpiadasında iştirak üçün 40 karateçiyə əlavə lisenziyalar verilmişdi, hansı ki onlar reyting siyahısına başçılıq edən 40 karateçiyə təqdim olunmuşdu və bizim təmsilçilərimiz də İrina Zaretska öz çəkisində birinci pillədədir, Rafael Ağayev isə üçüncü pillədə olduğuna görə onlara da təqdim olunmuşdu. Amma Ümumdünya Karate Federasiyası bu qərarda dəyişiklik etdiyini açıqladı, bəli. Ona görə də bu lisenziyalar yəqin ki, ümumiyyətlə, əslində idman sevərlərin narahat olmasının əsas məsələsi bu idi ki, lisenziya saylarının
say azaldı lisensiya baxımından. Amma düşünürəm ki, hər hansı bir narazılığa əsas yoxdur. Çünki vaxt var və biz inanırıq ki, nəinki Rafael Lağay və İrina Zaretska, digər idmançılarımızla zamanla həmin o lisensiya saylarını artıracaqlar. Bizim isə elə Tokyo 2020 Olimpiadası ilə bağlı xəbərlər blokumuz var. Həmin xəbərlər blokuna nəzər salaq, qayıtdıqdan sonra elə Tokyo 2020 ilə bağlı Fərid müəllimdə fikirlərini alacaq. Koronavirus pandemiyasına görə təxirə salınan idman turnirlərindən ən mühümü, təbii ki, 4 illiyin ən böyük yarışı olan yay olimpiyonları idi. Sözsüz ki, digər idman yarışları kimi məhz bu olimpiyadaya lisensiya verən turnirlər də təxirə salındı. Bu idmançılara qarşıdakı bir il ərzində olimpiyadaya lisensiya turnirlərinə daha yaxşı hazırlaşmağa imkan yaratmış oldu. Amma məsələnin digər tərəfi də mövcuddur. Bu lisensiyaları qazanmış idmançıların naqibəti necə olacaq? Bundan əvvəl Olimpiya Komitəsi lisensiyaların qüvvədə qaldığını bəyan etmişdi. Karatenin bu il olimpiada proqramına daxil edilməsindən sonra ölkəmizin bu idman dövründə artıq 2 lisensiyasının olduğu idman səviyyələrə məlum idi. Belə ki, dünya karatesinin əfsanəsi Rafael Ağayev ilə yanaşı, qadın karatecimiz İrina Zaretska da lisensiya xallarını toplayaraq möhtəbər turnirə vəsiqələrini təmin etmişdilər. Amma bir neçə gün öncə Ümumdünya Karate Federasiyası bu qərara yenidən baxacağını açıqlayıb. Səbəb kimi olimpiadanın təxirə salınması və koronavirusla bağlı vəziyyət göstərilib. Qeyd edək ki, bizim idmançılar da daxil müxtəlif çəki dərəcələrində 40 karateçi Tokyo 2020-yə reyting sistemi ilə vəsiqə qazanmışdı. Lakin oyunlar 2021-ci ilə təxirə salındığı üçün reyting üzrə seçim gələn ilin mayında başa çatacaq. Bu il keçirilməli olan Rabat Premier Ligası, Bakıdakı Avropa Çempionatı və Parisdəki təsvifat turniri ləğv olunub. Əvəzində gələn Rabat Premier Ligası və İsveçin Hüttöböq şəhərindəki Avropa Çempionatı lisensiya xarakteri daşıyacaq. Qeyd edək ki, hazırki reyting siyasında İrina Zaretska 9247.5 xalla 1-ci, Rafael Ağayev isə 7005 xalla 3-cü pillədə qərarlaşıb. Olimpiyada lisensiya qazanan başqa bir idmançımız isə güləş üzrə milli komandamızın üzvü, Avropa, dünya və olimpiya çempionumuz Şərif Şərifovdur. Amma bu dəfə onun haqqında xəbərlər təəssüf ki, idmanla bağlı deyil. Belə ki, olimpiya çempionumuz koronavirus xəstəliyi keçirib. Bu barədə 32 yaşlı idmançının özü reportaj açıqlamasında bildirib. Hazırda Maçkalada olan titullu pəhləvan ailə üzvlərinin də pandemiyadan əziyyət çəkdiyini bildirib. O artıq hər şeyin qaydasında olduğunu açıqlayıb. Stat: Özüm də bu virusa yoluxmuşdum. Bütün ailəmiz, mən, həyat yoldaşım, anam, atam, bacım xəstələndi. Sanki hamı bir-birinə ötürdü. Bu adi qrip deyil, təhlükəli virusdur. Hətta anam ağciyərin iki tərəfli pnevmoniyası diaqnozu ilə xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilmişdi. O, mayın 19-da evə buraxıldı. Anamdan fərqli, mən xəstəliyi yüngül formada keçirdim. Sadəcə qızdırma və ağrılarım var idi. Artıq bir həftədir sağaldığını deyən Şərifov hazırda özünü yaxşı hiss etdiyini də diqqətə çatdırıb. Qeyd edək ki, Şərif Şərifov 2011-ci ildə dünya, 2012-ci ildə olimpiya, 2019-cu ildə isə Avropa çempionu olub. O, ötən il Qazaxıstanın paytaxtı Nur-Sultanda keçirilmiş dünya çempionatında 97 kq çəkidə gümüş medal və Tokyo 2020 yay olimpiyonlarına lisensiya qazanıb. Xəbərlər blokuna nəzər saldıq. Fərid bəy, elə istərdik həm Şərif Şərifovun vəziyyəti, eyni zamanda Rafael Ağay və İrina Zaretska məsələsinə də fikirlərinizi alaq. Mən ilk öncə Rafaelin İrina vəsiqəsinin lisensiyaların ləğv olmasından bağlı fikrimi söyləmək istəyirəm. Əslində bayaqlarım adını sadaladığınız idmançılarımız, atletlərimiz hamısı Beynəlxalq Olimpiya Komitəsi tərəfindən təsdiq olunmuş lisensiyalardır. Və ancaq Rafael ilə İrina da bu təsdiq olunmamışdı. Yəni, mən misal kimi göstərə bilərəm ki, eyni vəziyyət həm də cüdodadır. Bu günləri cüdoda deyərdim ki, reyting cədvəri bağlansaydı, artıq bizim orada 6 nəfər idmançımız vəsiqə qazanmış olardı. Ancaq elə idman növləri var ki, eləcə də cüdodur, karatedir. Bunlar müəyyən bir vaxtda, səhv edərim, məsələn, may aylarında bunlarda təsdifat turnirləri bağlanırdı və reyting üzrə baxılırdı ki, idmançılar ilk 5-liyə düşən, ilk 6-lığa düşən, ilk 7-yə düşən idmançılar ayrı-ayrı idman növlərindən asılı olaraq da olimpiyonlarına vəsiqə qazanırlar. Bəli, İrina söylədiyiniz kimi reyting cədvəlində 1-ci idi, Rafael 3-cü idi, ancaq bu demək deyil ki, bu konkret olaraq lisensiyadır. Hələ yarışlar davam edirdi. Və lisensiya ən real namizədlərdir. Lisensiya ən real namizədlərdir. Necə ki, cüdoda bizim deyək ki, 6 idmançımız bu gündə ən real namizədlərdəndir. Ona görə sadaladığınız bayaqlarım, idmançılarımız təsdiqini Beynəlxalq Olimpiya Komitəsi tərəfindən təsdiqini tapmış idmançılardır və lisensiya qazanmış idmançılardır konkret olaraq. Digər idmançılarımız isə biz özümüzdə görürsünüz ki, bizim lisensiya siyasına hələ ki salmırıq. Çünki tam təsdiqlənməlidir ki, ondan sonra.
Bəli, Şərif, yəni təxirə salındığına görə də hələ təsdiqini tapmayıb və yenidən baxılacaq. Bəli, və onlarda, qarşıdakı yarışlarda da bu yəqin ki, reyting xallı öz təsirini göstərəcək. Təbii ki, indi bəzi yarışlar var ki, belə deyərim ki, pandemiyadan əvvəl biz Londonda boksdan təsnifat turnirində idik. Bizim orada Tayfur alpinlarına vəsqə qazandı. Ən sonuncu lisensiya qazanan idmançımız. Ən sonuncu, bəli, lisensiya qazanan idmançımız. Ancaq yarışı yarımçıq qoydular. Və təşkilat komitəsi tərəfindən bildirildi ki, növbəti yarışlar başlayanda bu yarış, bu təsnifat turniri hardan dayandırılmışdı, o oradan da qaldığı yerdən də başlayacaq. Bu nə deməkdir? Yəni ki, idmançılar arasında öncədən püşkatma olur, həmin püşkatma da yerində qalacaqdır. Ona görə mən inanıram ki, digər idman növlərində də, təbii ki, bu idman növləri üzrə təşkilat komitələrindən asılıdır. Digər idman növlərində bu vasitədən, bu metoddan istifadə edəcəklər. Fərid bəy, biz elə xəbərlər blokunda da gördük. Şərif Şərifovun məsələsi sırf koronavirusla bağlı, onun müsahibəsi var, fikirləri var. Şərif Şərifov və ümumən digər idmançılarımızla yəqin ki, mütəmadə əlaqələriniz olur. Bəli, federasiyalar əsasda Şərif Şərifovun səhhətinə bağlı maraqlıdır. Federasiyalar tərəfindən eyni zamanda yəni tez-tez Gənclər və İdman Nazirliyinə mütəmadi olaraq məlumatlar göndərilir. Bu pandemiya ilə əlaqədar olaraq, idmançıların durumu ilə əlaqədar olaraq, bu pandemiya başlamamışdan qabaq bizim digər ölkələrdə yaşayan idmançılarımız öz vətənlərinə getmişdilər və bu pandemiya dövründə onlar öz ölkələrində keçirmişdilər. Bayaqlarım, indi bizim Şərif Şərifov biz ki, Dağıstanda dünyaya gəlmişdi və o da öz ölkəsinə getmişdir, öz vətəninə getmişdir və öz ölkəsində bu deyilənə görə, federasiyanın verdiyi məlumata görə öz ölkəsində bu pandemiya yoluxmuşdur. Ancaq şükürlər olsun ki, bizim öz vətənimizdə yeri Azərbaycan idmançılarımız, yerli deyərdim ki, idmançılarımız, bunlarda belə bir hadisə yoxdur. Düzdür, pandemiya dövründən qabaq bir neçə idmançılarımız səfərlərdə olmuşlar və gələndən sonra da karantinə götürülmüşlər. Və şükürlər olsun ki, hamısında heç bir problem olmamışdır və bu günlərdə həmin idmançılar öz evlərində ev şəraitində idmançılarını davam elətdirirlər. Və inanırıq ki, tez bir vaxtda həmin o karantin müddəti bitəcək və idmançılarımız artıq zallarda peşəkar şəkildə, bərabər şəkildə, məşq edə biləcəklər. Məşqlərini davam etdirəcəklər. Biz bir qədər əvvəl Tokyo 2020 Olimpiadasında lisensiya qazanan idmançılarımızın adına nəzər saldıq, amma Tokyo 2020 Olimpiya oyunlarında debüt edəcək idman növləri də var. Düzdür, onlar arasında əminə bəzi idman növləri var ki, yenidən qayıdıb Olimpiya ailəsinə, amma təbii ki, ilk olacaq idman növləri barədə bizə elə sıradakı sürətimizdə də həmkarlarımız məlumat verəcəklər. Həmin sürətimizi də izləyək, qayıtdıqdan sonra əsas mövzumuza keçəcəyik, Afina Olimpiadasından danışacaq. Olimpiya oyunları müxtəlif ölkə və kontinentlərdən olan idmançıların sülh, dostluq və qarşılıqlı anlaşma bayramıdır. O musiqidir, mahnı və rəqsdir. O rəngarəng və gözəl çərəngi xatırladan insan kütləsidir. Olimpiya oyunları yalnız böyük idman bayramı deyil, eyni zamanda dostluğun, qardaşlığın, sağlam rəqabət mədəniyyətinin, saf hisslərin ümumdünya səviyyəsində təcəssümü və təbliğidir. Müasir Olimpiya oyunlarını başqa yarışlardan fərqləndirən ən əsas cəhət onun idman, ictimai, siyasi, iqtisadi və mədəni fenomenləri özündə birləşdirmək keyfiyyətidir. Oyunlar hər hansı bir ölkədə keçirilməsindən asılı olaraq həmin ölkənin özünə məxsusluğu və koloriti prinsipinə əsaslanır. Bu il keçirilməli olan Tokyo Olimpiadası da bu mənada ən maraqlı gözlənilən 4 illiyin ən mötəbər idman hadisəsi olacaqdır. Amma 4 illik əsrətdən sonra idmançılar və azarkeşlər daha bir il gözləməyə məcbur qaldılar. Buna səbəb dünyanı cənginə alan koronavirus pandemiyasının sözü gedən yarışın da bu il keçirilməsini mümkünsüz etdi. Hər halda turnir gələn il eyni vaxtda eyni məkanda, yəni gündoğan ölkədə reallaşacaq. Bu isə idmançılara daha bir il hazırlaşmaq və lisensiya qazanmaq imkanı verəcək. Tokyo Olimpiadası bir çox yeniliklər ilə seçiləcəkdi. Əslində seçiləcəkdi deyib baş tutmayan bir hadisə kimi danışmaq düz deyil. Çünki bir ildən sonra bu planlaşdırılan yenilikləri ilə təşkilatçı ölkə yarışı tam şəkildə keçirəcək. Mən isə bu yeniliklərdən azarkeşlərə ən maraqlı olan haqqda danışacağım. Söhbət təbii ki, Olimpiada proqramına daxil edilən 5 yeni idman növündən gedir. Belə olan təqdirdə azarkeşlər daha çox sayda idman növündə mübarizəyə şahidlik edəcəklər. Bu idman növləri isə beyzbol, softbol, karate, skateboarding, qayaya dırmanma və surfingdir.
Bəli, Avropa və dünya çempionatlarında bizim medal sarıdan ən çox ümid bəslədiyimiz karate bu dəfə Olimpiya idman növü kimi qəbul edilib və oyunların proqramına daxil edilib. Bu ümidlər səbəs yerə deyil, çünki dünyada Azərbaycan karate məktəbi ən güclülərdən hesab olunur. Təkcə karatenin brilliantı adını almış Rafael Ağayevin adını çəksək kifayət edər. Amma karate əfsanəsi kolleksiyasında çatışmayan Olimpiya medalını əldə etmək üçün daha bir il gözləməli olacaq. Qeyd edək ki, Tokyo Olimpiadasında karatenin kata və kumite növlərində yarışlar keçiriləcək. Tokyo Olimpiya oyunlarının proqramına daxil edilən başqa bir idman növü, beyzbol softbola isə köhnə yeni dost adını vermək olar. Bu ad isə onun yeni bir idman növü kimi proqrama daxil edilməsinə rəğmən, vaxtikən Olimpiya oyunlarında mövcud olması ilə əlaqədardır. Belə ki, çox da uzaq olmayan bir tarixdə, 2008-ci ilə dək, yay Olimpiya oyunlarında beyzbol və ona yaxın olan idman softbolunda yarışlar Olimpiadanın proqramına daxil idi. Daha sonraki iki ardıcıl 4 illiyin mötəbər yarışında bu idman növünə rast gəlinməsə də, nəhayət Tokyoda azarkeşlər həmin növdə yarış izləyə biləcəklər. Qayaya dırmanma idmanı da bu olimpiyadada debüt edən idman növlərindəndir. Burada idmançılar 3 növdə qüvvələrini sınayacaqlar və sonda hər 3 növ üzrə əldə olunan göstəricilərə əsasən qalib müəyyənləşəcək. Bu idman növünün yarışların proqramına daxil edilməsi ekstrem sevənlər üçün Tokyo Olimpiadasını izləməyə daha bir səbəb olacağını indidən söyləyə bilərik. Küçədən olimpiya növlərinə keçid. Bu sözlər olimpiyada proqramına daxil olunan 5 yeni idman növündən olan skateboarda şamil olunur. Küçə mədəniyyətinin ayrılmaz bir hissəsi olan adrenalin, eyni zamanda çətin və təhlükəli manevrləri ilə bu idman da son illər diqqətləri öz üzərinə cəlb edə bilib. Əsasən küçələrdə bir qrup insanların yığışaraq izlədiyi bu idman zaman keçdikcə daha da populyarlaşır və nəhayət Tokyo 2020 Olimpiya oyunlarının siyasına da əlavə edilir. 2016-cı ildə Beynəlxalq Olimpiya Komitəsi tərəfindən qəbul edilən qərara əsasən atılan bu addımda əsas məqsəd daha gənc kütlənin marağını olimpiyadaya cəlb etməkdir. Sürət, güc və axın axtarışında olan idmançılar da gündoğan ölkədə toplaşacaqlar. Dünyanın ən yaxşı sörfçiləri Yaponiyanın möhtəşəm sakit okean sahilində yarışaraq doğma idman növlərinin olimpiya debütlərini qeyd edəcək. Debüt olimpiyadasında bu idman növündə qazandığı nailiyyətlərlə adından söz etdirən ölkələr ilk olimpiya medallarını qazanmağa can atacaqlar. Amerika Birləşmiş Ştatları bu idman növündə dərin bir tarixi köklərə sahibdir. Avstraliya güclü sörfçiləri ilə məşhurdur. Braziliya isə populyarlıq baxımından yalnız futboldan sonra ikinci olan bir idman növündə ilk olimpiya qızıllarına iddialı ölkələrdəndir. Bax belə, cəmi bir il səbr edib, ənənəvi idman növləri ilə yanaşı bu idman növlərinin də olimpiyadada debütünü izləyə biləcəyik. Qoy olimpiya devizində deyildiyi kimi, ən çevik, ən güclü və ən yaxşı olan qalib gəlsin. Və əlbəttə ki, həmin o qalib gələnlər arasında biz istəyərdik ki, Azərbaycan idmançıları üstünlük təşkil etsin. Bəli, bizim üçün əsas sevindirici məqam da oldu ki, yeni əlavə olunan idman növləri içərisində karate əlavə olundu. Çünki həm Rafael Ağay və həm digər karateçilərimizə İrina Zaretskaya ümidlərimiz böyükdür. Və bugün əsas mövzumuz təbii ki, Afina 2004 28-ci yay olimpiya oyunlarıdır və hazırda olimpiyadada bizi təmsil edən idmançıların qrafika şəklində adları ekranda görünəcək. 12 idman növündə 38 idmançı ilə təmsil olundu Azərbaycan milli komandası və 5 medal qazandıq. 1 qızıl, 4 bürünc. Yunan-Roma güləşində Fərid Mansurov qızıl, kiçik çaplı tapancadan 25 metr məsafəyə atəş açmada İradə Aşumova və stend atıcılığında Zemfira Mevtədinova bürünc medal qazandı. Həmçinin də boksda Fuad Aslanov və ağası Məmmədov bürünc medala layiq görüldülər. Mən istəyərdim Afina 2004 olimpiyadası haqqında Fərid bəyin xatirələrini alaq. Nə ilə yadınızda qalıb? Təbii ki, qızıl medal qazanmağınız, bir ilkə imza atmağınız başqa, həm də ümumi olimpiyada haqqında təəssüratlarınız, xatirələriniz maraqlıdır. 2004-cü il mənim ilk olimpiyadam idi. 22 yaşım var idi və təbii ki, digər idmançılarımız kimi mən də medal üçün yollanmışdım. Yadımda ki, Yunan-Roma güləşində bizdə Vital Rəhimov, mən və Vüqar Aslanov 3 lisensiyamız var idi. 3 idmançı ilə iştirak elədik və həmin olimpiyadada 2 boksçumuz, 2 güllə atçımız Zeynfirə xanımla İradə xanım, Fuad Aslanov və Şahin İmranov 3-cü yeri qazandılar. Ağası Məmmədov.
və artıq deyərdim ki, yarışların başa, olimpiada başa çatmaq üzrə idi və qızıl medal yox idi. Bütün nümayəndə heyəti hamı çox həyəcanlı idi. Çünki əvvəlki olimpiadadan, Sidney olimpiadasından 2 qızıl, 1 bürünclə idmançılarımız vətənə qayıtmışdılar və nümayəndə heyətini əsas ölkəmizi ən çox maraqlandıran da qızıl idi. Azərbaycanın bayrağının qalxması, himninin səslənməsi idi. Allah qismət elədi ki, bu şərəfli iş mənə nəsib oldu. Təbii ki, mən olimpiya oyunlarında final qarşılaşmam türk idmançısı ilə idi biz ki və türk idmançısı ilə ondan öncəki yarışlarda 3 dəfə biz qarşılaşmışdıq və üçündə də mən məğlub olmuşdum. Prinsipal rəqiblərdən biri idi. Ən güclü, ən prinsipal rəqiblərdən biri idi və xatırlayıram ki, mən artıq fikirləşmirəm ki, mən ona 3 dəfə uduzmuşam və bu 4-cü dəfə mən ona uduzmalıyam. Yəni, maraqlı da əslində, əvvəl məğlub olduğun rəqiblə döyüşdə motivasiya biraz aşağı olur ki, həmişə məğlub olmuşam, amma sizdə Çünki bizim əvvəlki olimpiada qabağı təlim məşq toplanışlarında biz o idmançı ilə də təlim məşq toplanışlarında qarşılaşırdıq və mənim məşq yoldaşlarım həmişə mənə söylürlər ki, sən ondan çox mədəni güləşirsən, sən onu udmaq istəyirsənsə, bunu bizim məşqçə söylürdü Elçin Cəfərov, sən əgər onu udmaq istəyirsənsə, sən yəni onun özü kimi ona olmalısan, onun özü kimi vuruşmalısan. Onu da güləşə-güləşə sərt zərbələr indirmək xüsusilə var idi. Bəli, o biraz, belə deyərim də, düzdür, qələbədən ötəri hər vasitədən istifadə edən bir idmançı idi. Çox belə, Şərəf Ərəoğlu çox məşhur idmançıdır və böyük titullara sahib idmançıdır. Onun da tək olimpiya çempionluğu yox idi. O da olimpiyada gəlmişdi, qızıl medal ancaq qızıl dalından gəlmişdi. Və mən də bir cavan idmançı kimi bu deyilən, belə deyərdim də, deyilənləri öz gündəliyimdə həmişə qeyd edirdim ki, mən də onun özü üçün vuruşmalıyam və bizim doğrudan da qarşılaşmağımız, final döyüşümüz belə çox maraqlı keçdi. Həm bir xal fərqinlə mən qalib gəlsəm də, çox, belə deyərdim də, qızğın bir final oldu. Nəticədə qalib gəldim. Mənim yadda qalan məqamlarımdan ən əsası odur ki, həmin vaxtı cənab prezidentimiz, Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyev həmin anda Afina şəhərində yox idi. Gəlib idmançılarla görüşüb, başqa bir səfər görüşünə gedmişdi və mənim qalib olduğumu eşidən kimi yenidən Afina şəhərinə gəldi və məni təbrik elədi. Qəbul elədi, təbrik elədi. Bu, mənim ötəri doğruna bir yadda qalan çox sevindirici, qürur verici bir anlar idi. Digər bir yadda qalan məqamlardan odur ki, biri də odur ki, yadımda da final görüşünü qalib gələndən sonra biz ki, idmançıları həmən doping yoxlamasına götürürlər. Məni də xalça üzərindən, belə deyərim də, çan kimi doping yoxlamasına götürdülər və Vital Rəhimov mənlə bir yerdə həmin yoxlamaya getdi ki, əşyalarımı saxlasın, yanımda olsun. Gözləmə otağında həmin vaxtda mənim qulağım sınmışdı, çoxlu, belə deyəm də, qan yığılmışdı. Yəni ki, kadrardan da o kadrarda var. Hətta filmdə bu fragment da var. Hə, filmdə də var. Mən Vitalik'ə qayıtdım, dedim ki, bəs bunlar hamısı mənə yuxu kimi gəlir. Həmin an Vitalik mənim qulağımı əlindən sıxdı və məni incitdi. Dedi, ağrıyırsa deməli, sən yuxuda deyilsən, bu real həyatdır. Təbii ki, elə Afina Olimpiadasının həmin o görüntüləri Arzu Qulamov, məhz Milli Olimpiya Komitəsinin sifarişi əsasında bu rejissorun çəkdiyi bir film var. Həmin o filmdən fragmentimiz olacaq, amma ondan əvvəl istərdim ki, Afina 2004 Olimpiya oyunlarından bəhs edən video materialımıza nəzər salaq, amma rejissorumuz qeyd edilir ki, əvvəlcə reklamlar olacaq. Sonra bir də...
2004-cü il Olimpiyadanın vətəninə dönüş ili oldu. Antik dövrdə bu böyük yarışın əsasını qoymuş Yunanistan 1896-cı ildə keçirilmiş ilk müasir Olimpiya oyunlarında ev sahibliyi etmişdi. Uzun ayrılıqdan sonra Beynəlxalq Olimpiya Komitəsi 28-ci yay Olimpiya oyunlarını Yunanistan paytaxtında keçirməyə qərar verdi. Təşkilatı işlər, arenaların inşası, infrastrukturların salınması və şəhərin özünü bu mötəbər yarışa hazırlamaq çox çətin oldu. Yunanistan hükuməti bir çox problemlərlə üzləşdi. Bu problemlərin yaranmasında isə əsas səbəb maliyyə vəsaitlərinin düzgün bölünməməsi, idarəçilik və bütün adiyyatlı dövlət qurumlarında korrupsiya hallarının aşkar edilməsi idi. Lakin bütün bunlara rəğmən oyunları vaxtında keçirmək mümkün oldu. Əsasən, doping qalmaqalları ilə yadda qalan Afina Olimpiadasının açılış mərasimi avqustun 13-də keçirildi. Yarışda 202 ölkəni təmsil edən 11.039 idmançı iştirak etdi. Onlar 28 idman növündə 301 komplekt medal uğrunda mübarizə apardılar. 21-ci yüzilliyin ilk olimpiya oyunlarında Azərbaycan 12 növdə 37 idmançı ilə təmsil olundu. Yekunda atletlərimiz vətənə bir qızıl, 4 bürünc medalla qayıtdılar. Yunan-Roma güləşi üzrə 66 kilogram çəki dərəcəsində 22 yaşlı Fərid Mansurov fəxri kürsünün ən yüksək pilləsinə qalxaraq qızıl, atıcılıq üzrə yarışlarda kiçik çaplı tapancada 25 metr məsafəyə atəş açmada İradə Aşumova və stent atıcılığı üzrə təmsilçimiz Sidney 2000 yay olimpiyadasının qızıl mükafatçısı Zemfira Məftahəddinova Azərbaycan yığmasının hesabına 2 bürünc medal yazdırdılar. Aşumova 46 yaşında bunu bacarmaqla unikal nəticə göstərdi. Digər 2 bürünc əyyarlı medalı isə boksçularımız gətirdilər. Ağası Məmmədov 54, Fuad Aslanov isə 51 kilogram çəkidə fəxri kürsünün ən yüksək pilləsinə qalxdılar. Bu olimpiya oyunları müstəqillik dövründə bədii gimnastika növündə ilk iştirakçımızla yadda qaldı. Anna Qurbanova komandamızın lideri yarış ərəfəsində zədələnən Dinara Gimatovanı əvəz etdi. Afina olimpiya oyunlarının digər maraqlı nəticələrinə gəlincə, Amerika Birləşmiş Ştatları komandası bu dəfə medal sayına görə hamını geridə qoydu. 102 medal qazanan ABŞ atletləri arasında ən yüksək nəticəni göstərən isə üzgüçülük idmanında 8 qızıl medal əldə edən Michael Phelps oldu. O həm də olimpiyadada ən çox qızıl medal qazanan atlet kimi də tarixə düşdü. Oyunların proqramına ilk dəfə qadın güləşi və qılınc oynatmanın sablə növləri daxil edildi. Cüdo yarışlarında İran İslam Respublikasından olan Araş Mirəs Mailinin qərarı böyük siyasi qalmaqala səbəb oldu. İki qat dünya çempionu qrup mərhələsini uğurla dəf etdikdən sonra playoffda İsraildən olan rəqibi ilə görüşdən imtina edib və diskvalifikasiya olundu. Araş Mirəs Maili qərarını belə izah etdi. Mən Fələstin xalqının əzablarına şərik olaraq, şəhidlərinə hörmət edərək onların ruhunu əziz tutub İsrailli cüdoçu ilə görüşməkdən imtina edirəm. İran atletinin bu qərarı vətənində böyük hörmətlə qarşılandı və qayıtdıqdan sonra olimpiya oyunlarında fərqlənən idmançılara olduğu kimi Araş Mirəs Mailiyə də eyni miqdarda pul və digər mükafatlar təqdim edildi. Hollandiyalı avar çəkən Simon Diderik qazandığı gümüş medalı taksidə unutsa da həmin gecə Afinada çalışan 5000 taksi sürücüsünə məlumat verildikdən sonra mükafat tez bir zamanda sahibinə qaytarıldı. Gürcüstan əsilli 17 yaşlı İlyas İlyadis Yunanistan tarixində cüdo növündə ilk qızıl medal qazanan atlet oldu. Daha bir qalmaqal oyunların sonuncu günü marafon yarışlarında yaşandı. Braziliyalı marafoncu Vanderlei de Lima Afina küçələrində psixoloji problemləri olan azarkeşin hücumuna məruz qaldı. Bu insident nəticəsində Lima liderliyini itirdi və yekunda yalnız üçüncü oldu. Braziliya Olimpiya Komitəsinin müraciətinə baxmayaraq, təşkilatçılar ona ikinci qızıl medalı verməkdən imtina etdilər.
Lakin bir qədər sonra Beynəlxalq Olimpiya Komitəsi Braziliyalı atletə Pierre de Coubertin'in xüsusi mükafatını təqdim etdi. Bu oyunlarda diqqət çəkən daha bir məqam isə kamandan ox atma yarışlarının 1896-cı ildə ilk müasir Olimpiya oyunlarını qəbul edən stadionda keçirilməsi oldu. Yeri gəlmişkən, 4 illiyin zirvə yarışlarından sonra bir çox arenalar Afinada baxımsızlıq və istifadə edilmədiyindən yararsız vəziyyətə düşdülər. Bəzi mütəxəssislər Yunanıstanın sonrakı illərdə ciddi iqtisadi böhrana düşməsinin əsas səbəblərindən biri kimi Olimpiya oyunlarını qəbul etməsini bildirdilər. Oyunlardan sonra bir çox idmançıların nəticələrinə yenidən baxıldı. Dopingdən istifadə etdiyi üçün onlarla idmançının medalları geri alındı. Bax belə, Afina 2004 Olimpiadası haqqında qısa təsəvvürü əks etdirən sujet əks olundu, təqdim olundu. Fərid bəy, sizdən soruşmaq istəyərdim. Afina 2004 Olimpiadasının bəlkə tamaşaçıların görmədiyi, bilmədiyi pərdə arxasında qalan məqamlarından, ümumilikdə şəhər, oradakı Olimpiada abhavası sizin yaddaşınızda necə qalıb? Afina biz ki, olimpiyonlarının dediyim də, o mərkəzidir, paytaxtıdır. Vətənidir. Vətənidir. Doğrudan da həm mənim çempion olmağım, həm ilk olimpiada olmağım, həm olimpiadanın vətənində olmağım çox maraqlıdır. Biz təbii ki, üstəlik Yunanıstanın fəxri vətəndaşı olmağınız. Biz Afinanın. Bəli, Afinanın. Afinanın fəxri vətəndaşı həmin vaxtı təqdim olundu. Biz komanda yoldaşlarımızdan şəhəri gəzirdik. Oradan da bizim çox yadda qalan xatirələrimiz var. Mən belə tam da danışmaq istəmirəm, ancaq onu söyləmək istəyirəm ki, nəinki güləşçilərimizlə, eləcə də biz boksçularımızla, digər idman növlərimizlə, həm də olimpiya oyunlarında elə idi ki, Azərbaycan ümumiyyətlə bütün komandalar atletlər kəndinə əvvəldən axıra qədər olmurlar. Yarışlar bitdikdən sonra digər idmançılar daxil olurlar. Mənim yadımdadır, biz olimpiya oyunlarından qayıdırdıq, taekvondistlər isə gəlirdilər. Biz onlarla, biz metrodan çıxdıq, onlar metrodan çıxdı, biz metroya mindik. Yəni, bir-birimizə uğurlar arzuladıq ki, biz artıq qayıdırıq, o idmanda deyil, sağ əlim sizin başınıza bu şəkildə. Yəni, maraqlanlarımız çox idi həqiqətən də. Yadda qalan günlərimiz çoxdu. Sonradan gelmişsiniz mi Afina şəhərinə? Düzünü desəm, 16 il bundan qabaq getdiyimdir. Ondan sonra gelməmişsiniz. Ondan sonra gelməmişəm. Yəqin ki, getsəz həmin o illərin, həmin o günlərin xatirəsi bir daha qaydar. Mən ora səfərimiz alınsa getsəm, mütləq şəkildə güləşdiyim arenanı ziyarət edəcəm və orada məşəlin həmişə götürüldüyü məkanı ziyarət edəcəm. Yəni, orayla bağlı həqiqətən də xatirələr çoxdur. Biz sujetdən də baxdıq, təəssüflər olsun ki, məhz həmin olimpiadadan sonra Yunanistanda məhz iqtisadi məsələlərdən doğan səbəblər var idi ki, arenaların bir çoxu istifadə olunmur və elə oradan yaranan mənzərə də öz əksini bir qədər əvvəlki sujetdə tapdı. Amma bir film var, bir qədər əvvəl haqqında danışdığımız həmin o filmdən gedir söhbət. Həmin o məşhur filmdir, çünki Əminən də dediyi kimi bir qədər əvvəl biz bu haqda danışdıq. O filmdə Fərid Mansurovun ailəsindən belə gizlətdiyi bir etiraf var. Mənə gəlir o fraqmenti izləyək, daha sonra Fərid bəydən o etirafı bizim tamaşaçılarımız üçün də alaq. O etiraf nədən ibarət idi? İlk dəfə olaraq Fərid Mansurovun ailəsi o filmə baxanda nəyi bildi? Kəllə vururdu, yumruq atırdı, barmağı gözə soxurdu və o qaydaları zidd hərəkət edir, güləş qaydalarını. Ona görə də biz də dedik ki, o nə eləyirsə, sən də onu eləməlisin. Əgər sən onun qabağından qaçsan, o səni o burada məylə gəlir ki, parçalayacaq. Çünki ona imkan verdin, şans verdin, o heç kimə aman verməzdi. O döşəkdə doğrudan da şir kimi mübarizə aparırdı, o Şərəf oğlu. O hər adama aman verməzdi. Fərid, indiyəcən yadımdadır, ayaq üstü çox gözəl 3 ballı bir fənd işlətdi və böyük amplitudla və bu fənd onu qələbəsini demək olar ki, təmin etdi. Əlbəttə ki, bizim hamımızın böyük sevincinə səbəb oldu. İkisi də çox fəvqəladə güzəl güreşlər yaptılar. Yəni, həm bir-birlərinə düşmədən öncə güzəl güreşlər yaptılar,
ikisi birbirinin de çok güzel, final maçında çok güzel güreş yaptılar. Bu vurur, mən vururam, bu vurur, mən vururam. Ona yani ki, belə asla kadrarda baxma olur, şey eləmək olur, o diqqətlə baxanda görmək olur. Belə oldu ki, 400 hesabı edilir, mən bu idmançıya qalib gəldim və Olimpiya çempionu oldum. Və sevincimin həddi hüdudu yox idi. Bir Olimpiya çempionu olmuşam, 22 yaşında Olimpiya çempionu olmuşam. Rəqiblə amansız bir mübarizə apardı. Alqan içində o döşəkdən çıxdı. Onun bütün dodağı, burnu, qulağı, qabırğaları, hamısı əziyəzidir. Şərəf Əroğlu həmin özünü o cür vəziyyətə salmışdı, həm də Fərid Mansuroğlu. Hiç hatırlarım yani. 4-3 bizimkini yendi ve hakkı olan Olimpiya şampiyonluğunu kazandı. Çok yani çok heyecan verdi herkese. Fikirləşirdim ki mən idmanın bu çəki dərəcəsində idmanın bu çəkinin kralıyam. Amma belə götürəndə doğrudan da eləsən Olimpiya çempionusan. Həmin çəki dərəcəsində həmin çəki dərəcəsinin kralısan. Və sevincinin doğrudan da həddi hüdudu yox idi çempion olandan sonra. Hətta bizi doping yoxlamaya götürdülər. Qulağım sınmışdı, qan laxtalanmışdı, qulağım sallanırdı belə. Doping yoxlamada Vital Rəhimov mənlə bir yerdə getdi. Mən Vitalikə deyirəm ki, inanmağım gəlmir. Elə biləm ki, mən yuxudayam, qorxuram, aylaram. Bunlar hamısı gerçək olmaz yuxular. Vitalik orada bir yaxşı bir hərəkət elədi. Mənim sınıq qulağımı götürdü, əlindən sıxdı belə. Mən də belə ağrıdan mükən neynirsən, dəlisən. Bir də ağrıdı, deyirəm, hə, deməli yuxu deyil. Bəli, bu film Fərid Mansurov artıq karyerasını başa çatdırdıqdan sonra çəkilmişdi və Fərid Mansurov orada etiraf etmişdi. Söz verdiyimiz kimi həmin etirafı indi deyin tamaşaçılarınıza. Ailən, aha, buyurun. İstədim, məhz elə həmin o filmdə danışan şəxslərin adlarını qeyd eləyək. Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə yer alır. Eyni zamanda Milli Olimpiya Komitəsinin üzvü Azərbaycan Güləş Federasiyasının Yunan-Roma Güləşi üzrə vitse-prezidenti Elçin Cəfərov və Ahmet Ayıq adı da var. Məhz filanın büro üzvü həmin illər və o da məhz bir növ Türkiyəni təmsil edən bir şəxs olaraq həmin o final görüşü barədə fikirlərini səsləndirir. Rejissor Arzu Qulamovun çəkdiyi və Milli Olimpiya Komitəsinin sifarişi ilə ərsəyə gələn əsərdən kiçik bir hissəni sizə təqdim etdik və keçək həmin o etiraf məsələsinə. Nə idi bu etiraf? Afin Olimpiadasından sonra Fərid Mansurovun səhhəti ilə bağlı bir problem olmuşdu. Özünüz deyin. Olimpiyonlarından sonra məndə bel nahiyəmdə, onurğamda biraz problemlər əmələ gəldi və mən həmin vaxtı paralel müalicə ilə məşqlərimi davam elətdirirdim. Sonradan bu ağrılar daha da şiddətləndi və artıq məndə onurğada sinir problemi və ayağıma vururdu. Artıq ayağımın biri digərindən fərqlənməyə başladı, belə deyərdim. Sonra 2005-ci ildə Moskvada müalicədə oldum, xeyri olmadı, gəldim, yenə də məşqlərə başladım, yenə də ağrılar başladı və 2006-cı ildə Cənab Prezidentimizin təşəbbüsü ilə məni Almaniya müalicəyə göndərdilər. Almaniya gedəndə həqiqətən də mən müalicə adına getmişdim, ancaq orada həkimlər baxdılar və son qərar belə oldu ki, əgər profesional idmanda qalmaq istəyirsənsə, əməliyyat olmalısan. Əgər idmandan gedirsənsə, müalicə ilə biz səni düzəldirik və həyatda ağır şey qaldırma, ağır yük qaldırma. Mən tək idim və öz yanımdan qərar verməli oldum və fikirləşdim ki, mən bunu əgər ailə üzvlərimə, valideynlərimə desəm, mənim idman kariyeram elə oradaca bağlanacaqdır. Ona görə İdmanı da həqiqətən də güləşmək istəyirdim, çox sevirdim. Ona görə bunu gizli saxladım və özüm tək başına kimsəsiz qərar verdim. Əməliyyat olundum, vətənə qayıtdım. Vətənə qayıdandan sonra evdə də bir ay Almaniyada qaldım əməliyyatdan sonra. Vətənə qayıdandan sonra evdə də bildirmədim ki, mən əməliyyat olub gəlmişəm. Və yaxud baxdığımız bu film, Milli Olimpiya Komitəsi tərəfindən
çəkilən bu film əsnasında Olimpiya çempionları haqqında filmlər çəkilirdi. Növbə mənə çatanda bu film çəkiləndə həmin illər səhv eləmirəmsə 2011-ci il olmalıdır. Həmin illər artıq mən idman kariyeramı bağlamışdım. Bilirsiniz, o da yenə zədə ilə bağlı Avropa çempionatında 2010-cu ildə çənəm qırılmışdı. Ondan sonra idmanla vidalaşmalı oldum. Və fikirləşdim ki, bu artıq bir filmdir. Burada mən bu bir tarixdir. Burada bir etiraf eləmək olar. Yadımda ki, film artıq hazır olandan sonra mən həmin görüntüləri gətirib valideynlərimə təqdim edəndə dedim ki, siz baxarsınız, mən getdim. Və sonradan yadımdadır ki, filmə baxandan sonra anam ağlaya-ağlaya mənə zəng vurdu. Dedi ki, sən bizdən niyə gizlətmişsən? Atam da bir həftə məndən danışmadı. O filmə baxandan sonra ki, mən niyə bunu gizlətmişəm? Onlar söylədilər ki, yəni, əsas bizə sənin sağlamlığın lazımdır. Mən də təbii ki, dedim ki, mən bunu əvvəlcən desəydim, həm sizə narahatçılıq olardı və bilirdim ki, mənim idman kariyeramı siz oradaca dayandırardınız. Yeri gəlmişkən, Fərid bəy, həm bu sözü gedən filmin baş redaktoru, bizim bu Olimpiya günü verilişinin digər aparıcı həmkarı, eyni zamanda CBC Sportun baş redaktoru Şəmsəddin Abbasov olub. Və təbii ki, bu etirafın yəqin əsəyə gəlməsində də onun bir əməyi olub. Onlar birbaşa iştirakçıları olublar. Bəli. Siz dediniz ki, çox gizlin şəkildə olub ailənizdən, amma mən düşünürəm ki, sizin bu əməliyyat olmağınızdan məhçinizin xəbəri olub. Çünki Elçin müəllim hazırda telefon bağlantısında bizi eşidir. Elçin bəy, xoş gördük. Xoş gördük. Necəsiniz Elçin bəy? Siz necəsiniz? Yaxşıyıq. Fərid müəllimə 2004-cü il Afina Olimpiadasından danışırıq və təbii ki, Afina 2004-dən danışırıqsa, Fərid Mansurovun qızıl medalından danışırıqsa, Elçin Cəfərov adından yan keçmək olmaz. Aha. Həmin o günləri necə xatırlayırsınız Elçin bəy? Valla o günlər haqqında çox danışılıb, çox yazılıb, çox filmlər çəkilib. Ancaq nə qədər çəkilsə də o yenə də azdır. Bu Yunan-Roma güləşi tarixində ilk böyük bir qələbə idi və mən orada qeyd etmək istərdim ki, Fərid əsl qəhrəmanlıq nümayiş etdirdi. O həm Azərbaycan güləşini, həm Azərbaycanın bayrağını çox yüksəklərə qaldırdı və ən orta çəkidə mən deyərdim ki, həmişə o biz arzuladığımız, biz istədiyimiz bir çəkidə Olimpiya oyunlarının qızıl medalını qazandı. Bu doğrudan tarixi bir qələbədir. Heç təsadüfə deyil ki, bu qələbə münasibəti ilə Fərid Yunanıstanın fəxri vətəndaşı elan edildi. Onun adı Yunanıstanda Olimpiya çempionlarının qızıl lövhəsinə həkk olundu. Və mən deyərdim ki, bu bir tarixi bir hadisə oldu. Və mən də çox şadam ki, bu tarixi hadisədə kiçik də olsa mənim də pay sahibi kimi orada iştirak etmişəm və əlimdən nə gəldi yığma komandada çalışdığım dövrdə canla başla bu işlərin başa çatmasında iştirakım olub. Fərid doğrudan da Yunan-Roma güləşinin bir nömrəli idmançısı olaraq qalır və bugün gənc nəsil, böyüməkdə olan nəsil ondan bir ibrət dərsi, idman dərsi, güləş məktəbinin o əlifbasını öyrənməkdə davam etməlidirlər və bugün də o həmişə idman zallarına, güləş zallarına, təlim məşq toplantılarına gələndə onu böyüməkdə olan güləşçilər əhatə edir, o öz nəsihətini, məsləhətini verir və mən deyərdim ki, bu cür filmlər, bu cür verilişlər bütün Olimpiya çempionları haqqında olmalıdır və onlardan bütün təmsil etdikləri idman növlərində öz biliklərini, təcrübələrini gənclərə, yeni yetmələrə göstərməlidirlər. Elçin müəllim, sizə bir sualım olacaq. Maraqlıdır, həmin o olimpiadada son final görüşündə Fərid Mansurovla son dialoqunuz necə olmuşdu? Son dediyiniz söz nələr olmuşdu? Valla bilirsiniz necədir. Elə sözlər var ki, indi onu efirdə işlətmək olmaz. Onu yəni görüşdən qabaq, görüş öncəsi, görüşə bir neçə saat qalmış, bir neçə dəqiqə qalmış. O çox
gergin bir atmosfera var idi. Bilirsiniz ki, rəqib de çok güclü rəqib olub Olimpiya oyunlarında. Dünyanın o çəkidə ən güclü pəhlivanlarından biri olub. Axırıncı 7-8 il o çəkinin demək olar ki, o şəxsiz lider olub. Ona görə də orada müəyyən fikirlər oldu, müəyyən məsləhətləşmələr oldu. Ən əsası o oldu ki, o bir Fərid haqqında bir film də çəkil, orada da mən qeyd etmişəm. Dedim, Fərid bu elə bir amansız adamdır ki, amansız idmansıdır ki, bunun qabağından qaçdın. Və dəfələrlə Fərid o təmiz mübarizə apardığına görə ona məğlub olmuşdu. Yəni təmizləndə idman qaydalarına riayət edir. Amma o çox çirkin, ağır hərəkətlərlə nə olursa olsun o adamı ancaq qələbə maraqlandırırdı. Dedim ki, ondan ona qarşı ancaq o cür mübarizə aparmaq lazımdır. Və təbii ki, Fərid də nəyi var idi bu mübarizədə qoydu ortaya və bu rəqibi axır ki ona qalib gəldi və ən əsas demək olar ki 4 illiyin ən əsas yarışında Olimpiya oyunlarında öz sözünü dedi. Bu təbii ki bizim hamımızın fəxridir. Bu bizə çox yüksək bir ad qazandırdı. Və demək istərdim ki Fərid bu idmançı və məşqçi arasında elə birdən söhbət olur ki o yəni deyilməməlidir, o bilinməməlidir. O bir, sirr olaraq qalmalıdır. Bəli, bir sirr olaraq qalmalıdır. O qalmaqda da davam edir təbii ki. İndi Fərid özü də böyük idmanı tərk eləyəndən sonra məşqə çıxdı. Onun da həmən o diyaloqları, o yığma komandaya rəhbərliyi eləyəndə idmançılarla olurdu, olubdu, olmalıdır. Bu mümkünsüz bir şeydir. Yəni bu bütün bu işdə olanların hamısı bu yolu keçməlidir. Bu belədir. Təşəkkür edirik Elçin müəllim dəyərli fikirləriniz üçün. Biz sizə arzu edirik ki, bundan sonra bir çox Olimpiya çempionu tələbələriniz olsun. Qoşulduğunuz üçün efirimizə bir daha təşəkkür edirik. Çox sağ olun. Mən də sizə o efirdə olanların hamısına minnətdarlığımı bildirirəm. Sizin hamınıza can sağlığı və işinizdə uğurlar arzu edirəm. Sağ olun. Sağ olun. Qeyd edək ki, əziz tamaşaçılar, telefon bağlantısında Afina 2004 Olimpiyadasında Fərid Mansurovun məşqçisi Elçin Cəfərov hazırdır. Azərbaycan Güləş Federasiyasının Yunan-Roma Güləşi üzrə vitse-prezidenti və Milli Olimpiya Komitəsinin üzvüdür. Əlavələriniz var mı? Mən Elçin müəllimin danışıqlarına bağlı bir əlavələr eləmək istəyirəm. Elçin müəllim söylədi ki, mənim də az bir payım olubdur, amma bu az bir paydır, böyük bir paydır həqiqətən də. Özünüz bilirsiniz ki, idmançını idmançı eləyən, düzdür, o material kimi bir yaxşı material olsa da, pis əllərə düşsə, o ondan bir şey çıxmayacaqdır. Bəli, sözsüz. Allah rəhmət eləsin, mənim şəxsi müəllimim Ərqul Həsənoğlu olubdur. Ancaq yığma komandanın baş məşqçisi Elçin Cəfərov olubdur. Hər ikisinin böyük zəhməti olubdur, az yox, çox böyük zəhməti olubdur. Bu günləri mənim Fərid olmağımda da, bu günləri mənim həyatda bir insan kimi formalaşmağımda da, təbii ki, valideynlərimdən sonra mənim məşqlərim olubdur. Həm rəhmətli Əlqul müəllim, həm Elçin müəllim. O söylədiyi kimi elə sözlər var ki, onu söyləmək olmur. O ancaq müəllimlə tələbə arasında olur və hər məşqçinin də individual yanaşması var. Yadımdadır, o həmin olimpiyad dövründə mən final günündən bir gün, finaldan bir gün qabaq Elçin müəllim yatdığı yerdə üz nahiyəsindən kapilyar partlayıb, deyərdim ki, yatdığı yer qan aparmışdı. O qədər həyəcandan, o qədər stres keçirmişdi ki, yəni sabah necə olacaq, bütün ümidlər bizədir, bu çəkdiyimiz əziyyət, yəni bir millət olaraq biz bayrağımız qalxmalıdır, himnimiz səslənməlidir və bu şərəf Fəridi 3 dəfə bundan qabaq unutdu. Təbii ki, yəqin bunların hamısını fikirləşə-fikirləşə insandan o stresdən belə bir hal baş vermişdir. Yəni, həqiqətən də mən bir daha Allah yenə rəhmət eləsin Ərqul müəllimdə, Elçin müəllimdə hər işinin qarşısında baş əyirəm. Əziyyətlər çox böyük olubdur. Bu gün də Elçin müəllim Federasiyanın vitse-prezidentidir və öz töhfələrini bizim yeni yetmələrə verir, eləcə də məşqlərə verir. Yəni, uşağı, idmançını hansı istiqamətdə hazırlamaq lazımdır. Düzdür, hər məşqin öz yanaşması var. Ancaq
belə deyərdim də, o sütun deyilən bir şey var, sütun yanaşma deyilən bir şey var. Elçin, mən bu işləri gözəl bilir və töhfələri gözəldir. Bəli, biz 2004 Afina Olimpiadasında bir qədər sonra qaydayacaq. Hətta Yunan-Roma güləşində Azərbaycan ilk və yeganə Olimpiya çempionu Fərid Mansurovun müasir dövrdə Yunan-Roma güləşlərinə, məsləhətlərinə də qaydayacaq. Amma mən istədim, əminə 2004-cü il Afina Olimpiadasının ilklərlə yadda qalan nüanslarına toxunaq. Biz qeyd elədik Fərid Mansurov. Xüsusən də bizim üçün ilklərlə yadda qalan bir hadisə var idi. Yadda qalan məqamlar. Bu, bədii gimnastikada təmsil olunmağımız idi. Biz bilirsiniz ki, ilk dəfə 1992-ci ildə təmsil olunduq. Valeri Belinki gümüş medal qazandı. Ondan bəri amma, gimnastikada bəli, 92-ci ildən bu yana 2004-cü ilə qədər təmsil olunmurduq olimpiadada. İlk dəfə məhz 2004-cü ildə Anna Qurbanova bizi təmsil etdi. Əslində yarışlara Dinara Gimatova qatılmalı idi, amma zədə səbəbindən o qatıla bilmədi. Anna Qurbanova getdi. Əsas məsələ odur ki, təbii ki, Mehriban xanım Əliyeva gimnastika rəhbərliyi etdikdən sonra Gimnastika Federasiyasına bax, biz 2004-cü ildə təmsil olunduq olimpiyadada. Elə sujetimiz də... Sənin bu dediklərin bəs həmin o təfərrüatları ilə biz sujetimizdə əks etdirmişik. Odur ki, çox yer verməyək sözümüzə, bəli, sözümüzə təfərrüatlara getmədən sujeti izləyək. 2004-cü il Afina Olimpiya oyunları Azərbaycan idmanı tarixində ilklərlə yadda qaldı. Olimpiada tariximizdə ölkəmiz ilk dəfə olaraq Yunan-Roma güləşində qızıl medala yiyələndi. 66 kilogram çəki dərəcəsində xalça üzərinə çıxan Fərid Mansurov Yunanistan paytaxtında rəqib tanımadı. Daha bir ilk tekvando idman növündə idi. Təmsilçilərimiz Niyaməddin Paşayev və Rəşad Əhmədov dayanq üzərində Azərbaycanı təmsil edirdilər. Həmin yarışlarda tekvandoçularımız mükafatçılar sırasına düşməsələr də gələcək uğurların təməlini qoymuş oldular. Afina Olimpiadasında fərqləndirəcəyimiz növbəti idman növü isə gimnastika idi. Valeri Belinkinin Barcelona sınaqlarındakı uğurlarından sonra Azərbaycan gimnastları nə Atlanta, nə də Sidney Olimpiya oyunlarına yollana bilmirdi. Afina yarışları isə bu idman növündə yeni dövrün başlanğıcı idi. Azərbaycan Gimnastika Federasiyasının 2002-ci il 7 oktyabr tarixli təsis konfransında Azərbaycanın birinci xanımı Mehriban Əliyeva qurumun prezidenti seçildi və Azərbaycan Gimnastika Federasiyası yenidən quruldu. Həmin mərhələdə federasiyanın fəaliyyətini bədi gimnastika, kişi idman gimnastikası, tamlik və akrobatik idman növləri təşkil edirdi. Afina Olimpiya oyunlarına qısa zaman qalmasına baxmayaraq artıq ilk uğurlar qazanılmaqda idi. Ölkəmiz Yunanistan paytaxtında bədi gimnastika ilə də təmsil olunacaqdı. Həmin şəxs Dinara Gimatova olmalı idi. Olimpiadaya lisensiya qazanan idmançımız Yunanistanın Patras şəhərindəki təlim məşq toplanışı zamanı ayağı burxulduğu üçün dördülliyin zirvə yarışına qatıla bilmədi. Əlbəttə, bu hal hər bir idmançı üçün arzuolunmaz mənzərə idi. Nəticədə Gimatovanı Afina 2004-də digər idmançımız Anna Qurbanova əvəzlədi. Sözsüz ki, mütəxəssislər də bu məcburi əvəzləmənin nəticəyə təsir edəcəyini öncədən təxmin edirdilər. 2004-cü il avqustun 26-29 aralığında Afinanın Qalatsi Olimpiya zalında təşkil olunan yarışlarda Anna Qurbanova çox növçülük üzrə təsnifat mərhələsində bacarığını nümayiş etdirdi. Sıralamada 14-cü olan gimnastımız final mərhələsinə yüksəlməsə də inamlı çıxışı ilə diqqətləri üzərinə cəmləməyi bacarmışdı. Anna Qurbanovanın Afina macərası isə Azərbaycan Gimnastika Federasiyasının ilk uğur pilləsi idi. Əbəs yerə deyil ki, növbəti Olimpiya oyunlarında ülkəmiz artıq bir idmançı ilə deyil, 8 gimnast ilə Çinə yollanacaqdı. Zamanla təmsilçilərimiz Olimpiya komandasının ayrılmaz tərkibinə çevrildilər. Ənənə London və Rio Olimpiadasında da davam edirdi. Məhz gimnastikaya olan diqqət və qayğının nəticəsidir ki, Azərbaycan gələn il Yaponiya paytaxtında təşkil olunacaq dördülliyin növbəti nüfuzlu yarışında da bu idman növü ilə təmsil olunacaq. Qalır bircə çəkilən əziyyəti medala çevirmək. Bəli, təbii ki, bizim də ən böyük istəyimiz odur ki, təkcə gimnastikada deyil, bütün idman növlərində idmançılarımızın çəkdiyi əziyyətlər məhz olimpiadalarda, digər nüfuzlu yarışlarda medal təcəssümü tapsın. Biz gimnastika mövzuna eminə qayıdacaq bir qədər sonra, çünki bizimlə telefon bağlantısında Avropa Gimnastika İttifaqının prezidenti Fərid Qayıbov olacaq. Görüntülü olaraq biz onu da verilişimizə qatacaq və resursumuz bilir ki, hazır olduqda artıq həmin bağlantı olacaq. Amma qayıdaq... Artıq hazırdır. Belə operativ şəkildə rejissorumuzdan xəbər gəlir. Fərid Qayıbovla görüntü bağlandığımız olacaq. Fərid bəy, xoş gördük sizi. Alo. Fərid bəy, eşidirsiniz tamam. Bizi? Xoş gördük sizi, eşidirsiniz? Salam, indi eşidirəm, salamlayıram. Necəsiniz Fərid bəy, necə gəlmişlər? Bizim Olimpiya çempionumuzu, bizim qürurumuzu.
Çox sağ olun. Təşəkkürlər. Fərid bəy, biz Afina 2004 Olimpiadasına danışırıq və təbii ki, bu Olimpiadada Azərbaycan müstəqillikdən sonra ilk dəfə olaraq Azərbaycan bayrağı altında Azərbaycan gimnastları yollandı. Təbii ki, elə Azərbaycan Gimnastika Federasiyasının 2002-ci ildə yenidən qurulması və bundan sonra əldə olunan nailiyyətlər, uğurlar var idi. İstərdik həmin o illərə qayıdaq, ümumilikdə Azərbaycan gimnastikasının o vaxtdan bəri keçdiyi yola nəzər salaq. Çox sağ ol sualınıza görə. Bəli, 2004-cü ildə ilk dəfə olaraq biz bədii gimnastikada Olimpiya oyunlarında təmsil olduq. Siz artıq qeyd etdiniz öz sürətinizdə ki, Dinara Qimatova bu lisensiyanı qazanmışdı, lakin Zədə özündən onu Anna Qurbanova əvətlədi. Müqayisə üçün onu deyim ki, o zamanlar bizim ilk addımlarımız idi. Birisi 2002-ci ilin sonunda Mehriban xanım Gimnastik Federasiyasının prezidenti seçildi. Müstəqil Azərbaycanda bilirsiniz ki, Gimnastik Federasiyası 1994-cü ildən fəaliyyət göstərməyinə baxmayaraq, bu illər ərzində demək olar ki, ciddi bir işlər görülməmişdi və bu gimnastikanın inkişafı ümumiyyətlə, bilirsiniz ki, bu günlər bizim 9 gimnastika növü inkişaf olunur. Bütün həm beynəlxalq Gimnastik Federasiyası, həm Avropa Gimnastikasının tanındığı bütün gimnastika növləri inkişaf olunur. O zamanlar yalnız bizdə ildə vəsf edirəm mən. Yalnız 3 idman növü var idi. Bu bədii gimnastika ilə biz başladıq. 2 idman gimnastikası, akrobatika və tumbling idman növləri idi. Və yeni federasiyanın qarşısına məqsədlər qoyulmuşdur. Bilirsiniz ki, o zaman nə maddi texniki baza var idi, yəni mən zallardan bəhs edirəm, nə zallar var idi, nə heç avadanlıq yox idi və mütəxəssislər də heç yox idi. Və artıq 2003-cü ildə bilirsiniz ki, Dünya Kubuku Bakıda keçirildi və Azərbaycanda ilk dünya çempionatı 2005-ci ildə məhz bədii gimnastika üzrə keçirildi. Yenə də müqayisə üçün deyim ki, 2004-cü ildə əgər Anna Qurbanova həm Dinara Qimatova hər ikisi legioner idmançılar idisə, bu illəri artıq, daha doğrusu ki, ötən illəri Olimpiya oyunlarına lisensiya qazanmış bədii gimnastlarımız artıq, yəni, Azərbaycanda doğulmuş və yetişmiş idmançılarımızdır. Bilirsiniz ki, Zöhrə Ağamirova və Qrup Hərəkətləri komandası Tokyo Olimpiya oyunlarına lisensiya qazanmışlar. Bundan əlavə biz artıq Londona ilk dəfə idman gimnastikasında, kişi idman gimnastikasında lisensiyanı qazanmışdıq və Londondan sonra bu Braziliyada da təkrar olundu. Və bu dəfə də Tokyoda istisna deyil kişi idman gimnastımız təmsil olunacaq və ilk dəfə olaraq biz qadın idman gimnastikasında təmsil olunacaq. Bundan əlavə qeyd etmək istərdim ki, bilirsiniz ki, 2014-cü ildə Milli Gimnastika Arenası açılmışdır Cənab Prezident tərəfindən və bu Milli Gimnastikası Arenası dünyada analog olmayan bir arenadır. Yenə də biz federasiya fəaliyyətinə başlayarkən biz mütəxəssislərimiz olmadığını qeyd etdim. Lakin indi 19 il keçdikdən sonra artıq bu Milli Gimnastika Arenasına dünyanın bütün yerlərindən, bütün qitələrindən idmançılar və məşhur axışırlar ki, məhz Azərbaycan mütəxəssislərindən öyrənsinlər. Fərid bəy, bir sualım da olacaq. Siz elə bu haqda söz saldınız. Milli Gimnastika Arenasının inşa olunmasından sonra bildik ki, paytaxtımızda, ölkəmizdə bir çox nüfuzlu yarışlar keçirildi və hər il demək olar ki, istər dünya çempionatı, istər dünya kubokları məhz Milli Gimnastika Arenasında keçirilir. Bu ildə keçirilməli, lakin məlum hadisələrdən sonra koronavirus pandemiyası səbəbiylə həmin o yarışlar təxirə salındı. O yarışların taliyi ilə bağlı hər hansı bir xəbər varmı, Fərid bəy? Bilirsiniz ki, çox sağ olun sualınıza görə. Batut üzrə Dünya Kuboku keçirildi fevral ayında. Mart ayında kişi idman gimnastikası, ümumiyyətlə idman gimnastikası üzrə Dünya Kuboku biz keçirməyə başladıq və artıq iştirakçılar gəlmişdilər və kvalifikasiya yarışları da artıq keçirmişdi 2 gün. 2 gün finallarımız qalmışdı, lakin dövlət tərəfindən bu qərar qəbul olundu ki, bütün idman tədbirləri ölkədə dayandırılsın və biz bu yarışı dayandırmalı olduq. Lakin Beynəlxalq Gimnastik Federasiyasının qərarı ilə bu deməli kvalifikasiyada olan nəticələr sayıldı. Müxtəlif idmançılara olimpiya xalları verildi.
Bundan əlavə biz planlaşdırdıq bədii gimnastika üzrə Dünya Kuboku yarışları keçirməyə. O da Olimpiya oyunlarının lisensiya xarakteri daşıyır. Bu yarış növbəti ilə keçirildi. Kişi idman gimnastikası üzrə Avropa çempionatı keçirilməli idi. Bu haqda danışıqlar gedir Avropa gimnastikası ilə. Ola bilsin bu yarış ilin sonunda keçirilsin. Təşəkkürlər Fərid bəy. Çünki Avropa çempionatları hər il keçirilir. Uğurlar arzu edirik. Aerobik üzrə dünya çempionatı və yaş qrupları yarışları da var idi. Bu yarışda növbəti ilə keçirilir. Təşəkkürlər Fərid bəy, uğurlar arzu edirik işinizdə və təbii ki, gimnastlarımıza da uğurlar arzu edirik və inanırıq ki, qarşıda onlar hələ olimpiadaya var, ona görə lisensiya sayıları da artacaq. Eyni zamanda biz olimpiadada gimnastlarımızdan da istədiyimiz, arzuladığımız həmin o medalları da görəcəyik. Sizə bir daha uğurlar arzu edirik. Çox sağ olun. Mən istərdim Fərid bəydən, bax, ümumilikdə idmançıların hazırlığı barədə olsun. Bax, bilirik ki, məsəl üçün, fiziki cəhətdən hazır olmaq üçün sadəcə məşq, yenə də məşq etmək lazımdır. Bəs psixoloji hazır olmaq üçün nələr etməlidirlər, necə işləməlidirlər? Xüsusən də bu indiki ərəfədə. Bəli. Təbii ki, idmançının tam hazırlığı üçün yaxşı şərait lazımdır. Spesifik idman növlərində oldu. Bəzi idman növləri var ki, bunlar spesifikası fərqlidir. Onlarda sparing mütləq şəkildə lazımdır. Ancaq bu pandemiyla bağlı olaraq evdə qal, idmanla məşğul ol. Yəni ən azından bizim idmançılarımız bugünkü vəziyyətlərin, bugünkü belə deyim də idman formalarını qoruyub saxlaya bilsinlər. Mötəbər yarışlara hazırlaşmaqdan ötəri ciddi hazırlıqlar keçmək lazımdır. Mən bizim idmançılarımızı da başa düşürəm. Doğrudan da çox belə deyim, təsir edici bir məqamdır ki, olimpiyonları biz ki, bu illərim təxirə salındı, keçən illər keçirilibdir. O da hələ ki, sual altındadır. Bizim idmançılarımız var ki, siz il boyu bu yarışlara hazırlaşıblar, idman formaları özlərini formada saxlayırlar ki, yarışda yaxşı nəticələr göstərsinlər. Birdən-birə belə bir hadisələrin baş verməsi biraz idmançılara həqiqətən də psixoloji cəhətdən çox təsir edir. Ancaq mən idmançılarımıza da fürsətdən istifadə edib demək istəyirəm ki, həvəsdən düşmək lazım deyil. Bu həyat da bizdən ötər birinci bizim sağlamlığımız, bizim idmançıların sağlamlığı lazımdır. Ondan sonra təbii ki, onların uğurları, medalları lazımdır. Ancaq ilk növbədə hər birimiz sağlam olmalıyıq. Ona görə də cənab prezidentimizin bu belə deyək, əsas yaratdığı bu operativ qərargah bunun üzərində işləyir ki, insanlar sağlam olsunlar. Yəni, nəticələr olmasa belə ilk növbədə sağlamlıq olsun. Təbii. Mən inanıram ki, təbii ki, yaxşı ötən idmançılarımız var, bəyəxlar, söylədiyim kimi, Rafael Ağayevdir, doğrudan da bizim karatenin brilliantı adını qazanmış. 5 qat dünya çempionu Rafael Ağayev bu günləri olimpiada uzanması yeri gələndə yaş baxımından Rafael üçün belə deyim də qəbul olunur, ancaq ki əlverişli deyil. Çünki siz arxadan cavan idmançılar gəlirlər. Bu tərəfdən yaş gedir. Və biz ki, cavan orqanizm tamam fərqlidir. Döyüşdən döyüşə bərpa prosesi daha tez baş verir onda. Ancaq biraz yaşlı olan idmançıda bu proses gec baş verir. Ancaq yenə də həvəsdən düşməsinlər, yenə də sağlıq olsun ki, əsas sağlıq olsun, bu pandemiya bizdən az itkinlə uzaqlaşsın və bütün idmançılarımız idman arayılara qayıdacaqlar, məşqlərini davam edəcəklər. Qarşıda belə deyərimdə bir ilimiz var ki, daha səmərəli bu itirdiyimiz, bu pandemiya dövründə itirdiyimiz vaxtı bərpa eləyək və olimpiya oyunlarına, təsnifat turnirlərinə daha yaxşı, daha səmərəli hazırlaşaq. Fərid bəy, biz mövzumuza və müzakirələrimizə qayıdacaq, amma bu arada istərdim daha bir video materialımıza nəzər salaq əminə. Bəli. Milli Olimpiya Komitəsinin bu günlərdə keçirdiyi bir tədbiri var. Buyur. Olimpiya günü tədbiri. Biz indi olimpiyadadan danışırıq və olimpiyadaya vəsiqə qazanan idmançıların psixoloji hazırlığından danışırıq. Elə Milli Olimpiya Komitəsi də idmançıları, yəni olimpiyada abhavasından uzaqlaşdırmaq istəmir. Belə bir tədbir təşkil edib. Gəlin daha ətraflı video materialımızda baxaq, tədbirlə tanış olaq.
Milli Olimpiya Komitəsinin təşkilatçılığı ilə keçirilən tədbirin əsas məqsədi karantin rejimində yaşayış yerindən ayrılmadan əhali, xüsusilə uşaq və gənclər arasında olimpiya hərəkatını təbliğ etmək oldu. Ölkə başçısı, həmçinin Milli Olimpiya Komitəsinin prezidenti cənab İlham Əliyevin koronavirusla mübarizədə biz birlikdə güclüyü devizinə dəstək olaraq reallaşdırılan kompozisiya dünyada və Azərbaycanda bir ilkdir. 31 may tarixinə də mərhələli şəkildə yüngülləşdirilən karantin rejiminin bütün qaydalarına riayət olunan tədbir Nəsimi rayonunda binaların əhatəsində yerləşən həyətdə baş tutulur. Eyvanlara çıxan bina sakinləri cheerleading yığma komandası üzvlərinin təqdim etdiyi hərəkətləri təkrarlayıblar. Daha yaxşı təkrar edən və fəallığı ilə seçilən bina sakinləri Milli Olimpiya Komitəsinin hədiyyələri ilə mükafatlandırılıb. Dina Roma güləşçisi, müxtəlif beynəlxalq yarışların mükafatçısı Rəsul Çunayevin çıxışı və rəqsi tədbirdə əsil coşquya səbəb olub. Olimp Komitəsinin belə gözəl bina sakinlərlə evdə qalın kampaniyası qeyd edirik. Çünki bugün gündə əsas olan can sağlığıdır və evdə qalsaz da aktiv olun, aktivlikdən qalmayın. Çünki biz bunun da ötəsindən gələcəyik bu çətin günlərimizin. Sakinlər Beynəlxalq Olimpiya gününü bircə qeyd etmək üçün eyvanlardan öz dəstəklərini əsirgəməyiblər. Bəli, biz video materialımızı izlədik və hətta video material gedə-gedə müzakirələrimizi davam etdiririk. Fərid bəy, istərdim Yunan-Roma məsələsinə toxunum. Yunan-Roma güləşində ilk və yeganə qızıl medal, olimpiya qızılı sizə məxsusdur. Düzdür, ondan sonraki olimpiyadalarda Yunan-Roma güləşçilərimizdən mükafatçılar sırasında düşən də oldu. Hətta Rövşən Bayramov nümunəsini çəkə bilərik ki, finallarda məğlub olurdu. Amma yenə də qızıl medalı qazana bilmədik. İstərdim bir qədər bu idman növünü, Yunan-Roma güləşində gələcəkdə nələr ola bilər, hansı perspektivli idmançılarımızdan onları qeyd edək? Bilirsiniz, sualı çox düzgün qoydunuz. Doğrudan da mən də bir dərdində bir idmançı kimi, veteran idmançı kimi, olimpiya çempion kimi istəyərim ki, bu uğurların dalı gəlsin. Əgər söhbət ancaq biz Yunan-Roma güləşindən danışırıqsa, bəli, istəyərəm ki, bu uğurların dalı gəlsin. İstəyərəm ki, məndən sonra yenə də olimpiya çempionları yetişsinlər. Çünki mən öz dövrümdə o insanları görmək istəyirəm, o çempionları, o davamçılarımı görmək istəyirəm. Ancaq təəssüflər olsun ki, 2004-dən sonra 2008, 2012, 2016-cı illərdə Yunan-Romada olimpiya oyunlarında medal olsa da qızıl olmadı. Düzdür, bunu normalda qarşılamaq olar, çünki rəqabət çox böyükdür. 2008-ci ildə biz ki, bizdə Vitali Rəhimovla Rövşən Bayramov ikisi də final mərhələsinə, final görüşündə uduzdular. O da Vitalikin biraz şansı az idi, amma Rövşən Bayramov öz taktiki gedişatını düz qurmamışdı. O yüzdən uduzdu. Növbəti, həm də final xofu var məncə. Mən deyərdim, Rövşən Bayramovun medalları bu günlərin Yunan-Roma güləşində ən çox medalı olan çox medal, Dünya Avropa olimpiyonlarında ən çox medal qazanan bir idmançıdır. Və stabilliyi ilə seçilən idmançılardır. Və stabilliyi. Sadəcə olaraq, bəzi idmançılar var ki, onları axıra qədər həmişə yanlarında bir eşidən, onun eşitdiyi bir məşqçi olmalıdır. Rövşən o tip idmançılardandır ki, gərək onun xalça üzərində güləşəndə də onu idarə eləyəsən, onun qıraqdan idarə eləyəsən. Çünki Rövşən Bayramov həm çox dinləməyi bazarır, xalça üzərində güləşə-güləşə məşqçini dinləməyi bazarır və bir sözlə desək, özünü məşqçiyə ram eləyir. Yəni, məşqçi necə desə, o qaydana güləşəcək. Təəssüflər olsun ki, biraz bizim Yunan-Roma güləşində bir müddət Türkiyədən gələn məşqçilər yığmaq komandada, məşqçilər korpusunda yer aldılar. Ondan sonra İrandan gələn məşqçilər yer aldılar. Bunlar da mən deyərdim ki, əslində bu addım atılmışdır, bəlkə öz yaxşı bir töhfəsini verər, ancaq bu, bu əks sədasını göstərdi. Əks təsirini göstərdi, çünki həm komandada biraz psixoloji durum körrandı,
komandada biraz məşq prosesi çoğrandı. Bilirsiniz, hər ölkənin özünə məxsus bir hazırlıq proqramı var. Və bayaqları etsinməm çox gözəl doğrudan qeyd edir ki, o məşqçi ilə idmançının danışığı var. Yəni onu o ancaq məşqçini və idmançı bilir. O bilir o idmançıya nəyi demək və nəyi harda demək lazımdır. Ona görə burada həm adət ənənə böyük rol oynayır, həm də ki məşqçinin belə deyim də idmançı ilə davranışından da çox şey asılıdır. Ona görə bəzi belə axsamalar oldu. Amma bizim gənc idmançılarımız var, perspektivli idmançılarımız var. Hansı ki bu günləri Olimpiya oyunlarında düzdüyün Avropada bu günləri hələ bu günə qədər dünya çempionatında vəsqə qazanılmadı. Medal olsa da, amma qeyri-olimpiya səslərində oldu nəticələr. Olimpiya səslərində nəticə qazanılmadı. Son mart ayında Avropa təsnifat turnirinə iştirak eləməlidirlər. Onda da ki, bu pandemiya görə tədbir təxirə salındı. Ancaq gənc idmançılarımız var. Sənan Süleymanlı var, biz ki, Süleyman var bu illərim Avropa çempionu qalib oldu. Simsiz Sportun da qonağı olmuşdu. Sonra bizim, deyəlim ki, Rəsul Çınayevin özünü misal göstərmək olar, İslam Abbasovu misal göstərmək olar. Eldəniz Əzli demək olar. Eldəniz Əzlini misal göstərmək olar. Bilirsiniz, gənc idmançılarımız var, sadəcə həm idmançılar özləri də öz üzərlərində gərək çalışsınlar. Yəni, tək müəllim tapşırıq verəsidir. İdmançı olaraq, fərd olaraq özü öz gündəlik proqramında, gündəlik məşqə yanaşmasında da fikir verməlidir. Əsas odur ki, idmançılarımız var, ümid də var. Gələcək ümidlə baxmaq olar. Çox dəyərli fikirləriniz üçün Fərid bəy, sizə təşəkkür edirik. Və bizim verilişimizin ənənəvi bir rubrika deyək də. Bəli. Rubrikası var, günün sualı. Günün sualını Milli Olimpiya Komitəsinin mətbuat xidmətinin rəhbəri Günay Malik qızı səsləndirəcək. Gəlin sualı dinləyək. Milli Olimpiya Komitəsi ilə CBC Sportun birgə layihəsi olan Olimpiya Günü proqramının növbəti sualı belədir. 23 iyun tarixində Beynəlxalq Olimpiya Günündə hər bir ölkənin Milli Olimpiya Komitəsi hansı idman növü üzrə xüsusi Olimpiya Günü təşkil edir? Sual belədir, hər birinizə uğurlar diləyirik. Və sualı artıq eşitdiniz, əziz tamaşaçılar. Odur ki, Milli Olimpiya Komitəsinin rəsmi Instagram səhifəsinə daxil olursunuz və bu verilişlə bağlı paylaşımın altına ən tez suala doğru cavab verən şəxs növbəti həftədə elə bizim studiyadan da həmin o şəxsin adı elan olunacaq, qalib də o seçiləcək. Uğurlar arzu edirik tamaşaçılarımıza. Hər birinizə uğurlar arzu edirik. Bizi izlədiyiniz üçün də təşəkkür edirik. Fərid bəy, bir daha sizə təşəkkürlər, gəldiyiniz və dəyərli fikirlərinizi tamaşaçılarımızla bölüşdüyünüz üçün. Çox sağ olun. Sizə işinizdə uğurlar arzu edirik. Öz növbəmdə minnətdarlığımı bildirirəm. Hər birinizə sağlam olmağı və idmandan qalmamağı arzulayıram. Təşəkkürlər. Təşəkkürlər. Bax belə, əziz tamaşaçılar, Olimpiya gününün sonuna çatdıq. Özünüzdən müğayət olun. Sağ olun.